Neçə ildir ki, buradayam. Özümü Azərbaycanlı kimi hiss edirəm. Bu hadisəyə biganə qala bilməzdim. Belə ucuz hərəkətlərə qarşı etirazımı bildirməli idim. Bu sözləri Qafqazinfo-ya açıqlamasında Qarabağın yarım müdafiəçisi Richard Almeida deyib. 30 yaşlı futbolçu dünən keçirilən Dudenelaj Qarabağ oyununda erməni təxribatından danışıb. O, azarkeşlərə tərəf qaçmasının səbəbini də açıqlayıb. İstər-istəməz bu mənə təsir etdi. Gördüm ki, polislər bizim fanatımızın boğazından tutub və o çətin vəziyyətdədir. Polis ona qarşı zor tətbiq edirdi. Bir neçə azarkeşimiz də var idi. Qaçdım ki, onlara kömək edim. Qara Qarayev, Rəşad Sadqov da gəldi. Nə lazımdırsa etməyə hazıram. Sona qədər döyüşərəm. Mən Azərbaycanı təmsil edirəm və milli komandada oynayıram. Əlimdən gələn hər şeyi edəcəm. Xatırladaq ki, maçın 31-ci dəqiqəsində separatçı Dağlıq Qarabağ rejiminin bayrağı dronla meydançanın üzərinə gətirildikdən sonra stadionda ara qarışıb və görüşdə bir neçə dəqiqə fasilə yaranıb.